Paytaxtın Sabunçu Rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı polis əməkdaşları tərəfindən mübarizə tədbirləri davam etdirilir. Rayon Polis İdarəsinin 15-ci Polis Bölməsinin əməkdaşlarının həyata keçirdikləri növbəti əməliyyat nəticəsində Məhəmmədli qəsəbəsində narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan Kamran Rüstəmov və tanışı Aygün Məmmədova saxlanılıblar. Onların qəsəbə ərazisində yaşadıqları evə baxış zamanı Kamran Rüstəmova məxsus ümumi çəkisi 1 kg 205 qram olan marixuana, elektron tərəzi, narkotik vasitələri satmaq məqsədi ilə bükülmər formasına salan əşya, süngü və 5 barmaq bıçaqlar aşkar olunaraq götürülüb. Kamran Rüstəmov ifadəsində narkotik vasitələri istifadə etməklə yanaşı, qanunsuz dövriyyəsi ilə məşğul olduğunu da bildirib. Polisə baxış keçirən zaman narkotik çıxıb. Bir dəfə eləyirəm, bir həftə, üç gün, dörd gün çəkirəm. Qız məndən çəkib, arada olub çəkdirmişəm. Faktla bağlı 15-ci polis bölməsində toplanan materiallar Sabunçu Rayon Polis İdarəsinə göndərilib. Sabunçu rayonunda narkotik vasitələrin dövriyyədən çıxarılması və qeydə alınan digər hüquqa ziddəmələri törədən şəxslərin ifşa edilmələri istiqamətində əməliyyat tədbirləri davam etdirilir.